Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəsli Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Əziz Şuşa, sən azadsan inşa müsabiqəsinin qalibləri mükafatlandırıldı. Şuşanın dərin mədəniyyəti, gözəllik səltənətlərindən danışdım və ürəyimə keçən hissləri yazdım. Şuşa ili çərçivəsində Şuşa 270 adlı sənədli filmin təqdimatı oldu. Görkəmli bəstəkar Fikrət Əmirovun anadan olmasından 100 il ötür. Sənət adamları, mədəniyyət xadimləri bəstəkarın məzarını ziyarət etdilər. Müslüman dünyasının yeganə bəstəkarlıq məktəbi Üzeyir Hacıbəyli, Qaraqarayev və Fikrət Əmirov bu üçlüyün ən istedadlı, fitri istedada malik olan bəstəkarıdır. Xalq yazıçısı Hüseyin Abbaszadənin də 100 illik yubileyidir. Yaşadıqlarını və gördüklərini qələmə alan söz ustası haqqında mədəniyyət xəbərlərində. Hüseyin Abbaszadə bizim ən görkəmli nazirlərdən biridir. İndi isə daha ətraflı. 44 günlük vətən müharibəsində qazanılan zəfərin şagirdlər tərəfindən dəyərləndirilməsi məqsədi ilə keçirilən Əziz Şuşa Sən Azadsan inşa müsabiqəsinin qalibləri müəyyənləşib. Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə baş tutan müsabiqənin iştirakçıları mükafata layiq görülüblər. Məktəblilər arasında keçirilən Əziz Şuşa Sən Azadsan inşa müsabiqəsinin mükafatlandırma mərasimi Heydər Əliyev mərkəzində baş tutdu. Şəhid övladları və vətən müharibəsi iştirakçılarının ailə üzvlərinin də qatıldığı müsabiqədə qaliblərə mükafatlar təqdim edildi. Təltif olunanlar arasında şəhid Ruslan Tağıyevin oğlu Fuad Tağızadə də var idi. Mən bu müsabiqədə yer tutduğuma görə çox sevinirəm. Mən inşada Şuşa haqqında olan Şuşanın dərin mədəniyyəti, gözəllik səltənətlərindən danışdım və ürəyimə keçən hissləri yazdım. Müsabiqənin rayon şəhər mərhələsində 2737, ölkə mərhələsində isə 89 şagird iştirak edib. 5 nəfər birinci, 10 nəfər ikinci, 15 nəfər isə üçüncü yerə layiq görülməklə ümumilikdə 30 şagird qalib seçildi. İnşada Şuşanın gələcəyini necə görürəm, gələcəkdə Şuşada aparılacaq işlərdən bəhs eləmişəm. Bəli, mən özüm də Şuşalıyam və bu da iki qat qürurdur. Bunun üçün də fəxr edirəm. Başnazirin müavini Əli Əhmədov, Elm və Təhsil Naziri Emin Əmrullayev, müvafiq dövlət qurumlarının nümayəndələrinin, millət vəkillərinin iştirakı ilə baş tutan tədbirdə çıxış edənlər müsabiqənin əhəmiyyətindən söz açdılar. Bunun şagirdlərə vətəndaş mövqelərini nümayiş etdirmə imkanı yaratdığı vurğulandı. Son illər Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində, eyni zamanda işğaldan azad olunan digər ərazilərdə aparılan bərpa quruculuq işləri barədə də məlumat verildi. Elm və Təhsil Naziri Emin Əmrullayev Şuşada tikilən yeni məktəbdən danışdı. Hal-hazırda Şuşa şəhərində məktəbin demək olar tikintisi gələn il yekunlaşacaq. Eyni zamanda da Şuşa şəhərində Azərbaycan təhsilində çox vacib bir yer tutan Şuşa Real Məktəbinin bərpası işlərinə də başlamışıq. Paldan azad olunmuş ərazilərdə ümumi plan olaraq 200-dən artıq, 200-ə qədər, 200 ətrafında məktəblərin, ən müasir məktəblərin tikilməsi artıq planlaşdırılıb və müvafiq dövlət qurumları ilə bir yerdə həyata keçirilir. Sonda məktəblilərin ifasında vətənpərvərlik ruhunda mahnılar səsləndirildi. Gülnas Hacıyeva, Sehrac Azadoğlu, Sevgi Əlizadə, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Şuşa 270 adlı sənədli film çəkilib. Bu haqda dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Şuşa ili çərçivəsində keçirdiyi konfransda bildirilib. Ekran işi komitənin sifarişi ilə hazırlanıb. Tədbirə Azərbaycandakı qeyri-müsəlman din xadimləri də qoşulublar. Çıxış edənlər vurğulayıblar ki, Şuşa Azərbaycanlılar üçün milli mənəvi dəyərdir. Azərbaycanın Qarabağ qələbəsinin zirvəsi mədəniyyətinin paytaxtıdır. Filmin ərsəyə gətirilməsində məqsəd Azərbaycanda Qarabağ qələbəsinin mahiyyətini ictimai rəyə yönəltməkdir. Şuşa mədəniyyət paytaxtımızdır. Şuşa Azərbaycan xalqının ən sevimli şəhərlərindən biridir. Ona görə ki, burada Azərbaycan xalqına məxsus olan milli mənəvi dəyərlər, tarixi köklər, özümüzə aid xüsusiyyətlər cəmləşib. Şirvanşahlar Saray kompleksində qurama sərgisinin açılışı olub. Eyni zamanda qurama sənətinə dair ilk kitabın təqdimatı həyata keçirilib. Sərgidə 200-ə yaxın müxtəlif əl işi nümayiş olunub. Tədbir ölkəmizdə ilk dəfə təşkil olunan qurama festivalı çərçivəsində baş tutub. Daha ətraflı əməkdaşımız Nuray Mustafanın reportajında.
Qurama Festivalı çərçivəsində təşkil edilən Qurama sərgisində Azərbaycanın milli mədəniyyət irsini özündə əks etdirən sənət əsərləri əl işləri yer alıb. Ümumiyyətlə sərgi bir ay müddətində vətəndaşların ödənişsiz şəkildə xidmətində olacaq. Azərbaycan xalqının ruhunu, dərin mədəniyyətini, fəlsəfəsini özündə əks etdirən Qurama sənəti bu gün də qorunub saxlanılır. 350-dən çoxdur mövcud olan nəfis sənət nümunələrini əks etdirən sərgidə müxtəlif bölgələrdən olan ustadların 200-ə yaxın əl işi yer alıb. Tarixdə həmişə analarımız çox qədimdən heç vaxt istəmiblər ki, evdə nə var idi, arada aparsınlar. Yəni, bir tikədə ki, parça qalmışdı, onu götürüblər, qorama kimin tikiblər və hərəsi də onun öz ruhini görsədir. Yəni, qorama elə bir mövzudur ki, hər bir danası unikal bir mövzudur. Yəni, o heç vaxt tikrar ola bilməyəcəkdir. Sərgidə Azərbaycan muzeylərinin kolleksiyalarında qorunub saxlanılan çox nadir nümunələr də nümayiş olunur. Sərgi ilə yanaşı qurama sənətinə dair ilk kitabın da təqdimatı oldu. Nəşriyyatdan çıxmaqda olan qurama sənətinin araşdırılması baxımından mühüm elmi tədqiqat əsəridir. Biz sosial sərmayə layihələrimizdə adətən çalışırıq ki, ölkənin mədəni işini, zəngin tarixini, keçmişini əks etdirən layihələr həyata keçirək və xalqımızın mədəni tarixi ilə bağlı məlumatları ölkə hüdudlarına kənarda yaya bilək. Bundan sonra da biz bu sahədə, mədəniyyət sahəsində, mədəniyyətimizin təbliği sahəsində sosial layihələrimizi davam etdirəcəyik. Sərgi ölkəmizdə ilk dəfə keçirilən Qurama Festivalı çərçivəsində təşkil edilib. 2022-ci ilin iyul ayında Respublikamızda ilk dəfə olaraq Milli Qurama Festivalı baş verdi. Qurama Festival Azərbaycanın müxtəlif bölgələrində, Bakı şəhərində, İçəri şəhərdə, əlbəttə ki, Şamaxı şəhərində və Bakının kəndlərindən ən qədimliyi ilə seçilən Qala kəndində baş verdi. Hələ bunun davamı var. Qurama Festivalının gələn il Qarabağda keçirilməsi planlaşdırılır. Nuray Mustafa, Xalid Əliyev, Mədəniyyət Xəbərləri. Dahi bəstəkar Fikrət Əmirov, sənətkarın anadan olmasının 100 illiyi münasibəti ilə mədəniyyət xadimləri, sənət adamları bəstəkarın məzarını ziyarət ediblər. Görkəmli bəstəkar Fikrət Əmirovun anadan olmasını oldu. Tədbirdə sənətkarın ailə üzvləri ilə yanaşı Mədəniyyət Nazirliyinin nümayəndələri, sənət adamları və ictimaiyyət nümayəndələri də iştirak edirdi. Dahi bəstəkar haqqında danışarkən onun nəinki Azərbaycan, hətta dünya musiqisinə verdiyi töhfələr diqqətə çatdırıldı. Fikrət Əmirovun simfonik muğam janrının banisi olduğu və bu janrın musiqi dünyasında nə qədər sevildiyi də söyləndi. Amerikada Leopold Stokowski kimi görkəmli dirijor dəfələrcə bu simfonik muğamları ifa etmişdi və onun deməli məktubu var Fikrət Əmirova. Orada Leopold Stokowski yazır ki, sizin əsərinizi ifa edəndən sonra konserti davam etmək mümkün deyil. Ona görə ki, hamı ayaq üstə sizin əsərinizi alqışlayır. Fikrət Əmirov haqqında danışan hər kəs onun milli mədəniyyətimizin əvəzsiz simalarından bir adlandırırlar. Elə buna görə də sənətkarın 100 illik yubileyi əsl musiqi bayramı kimi qeyd olunur. Bir neçə şəhərdə, Bakıda, Gəncədə, Şəkidə və xarici ölkələrdə konsertlər keçib, bu gün də ayın 22-si Heydər Əliyev sarayında təntənəli bir gecə olmalıdır. Fikrət Əmirov yazdığı musiqilərlə, yaratdığı əsərlərlə özünə əbədi yaşarlıq, sənətinə isə ölməzlik qazandırıb. Fəridə İsmailova, Qəhrəman Məmmədov, Sevgi Əlizadə, Əntiqə Fərəcova, Mədəniyyət Xəbərləri. Əməkdaşımız Ülviyə Heydarova dahi bəstəkar Fikrət Əmirovun övladları ilə həmsöhbət olub. Onların ataları ilə bağlı xatirələrini dinləyib. Gəlin birlikdə baxaq, görə dünyanı öz musiqisi ilə fəth edən bəstəkar övladlarının xatirəsində necə qalıb. Çox sakit insan idi, çox heç vaxt səsini ucaltmazdı. Cavanlıqdan başlaşdım ki, bu sadə musiqiçi deyil, sadə bəstəkardır. Dahilər sırasındadır. Dahi bəstəkar Fikrət Əmirovun musiqisi Azərbaycanın təbiətidir. Bəzən mülayimdir, sərtdir, küləklidir, bəzənsə yağışlı, çovğunludur. Onun əsərləri qəlbi isindirir də, titrədir də.
Fikret Əmirovun musiqisi nağıldır. Özü də Minbir Gecə nağılı. Bu nağılda təkcə Şəhrizadə nağılı söylənir. Şəhriyar isə onu dinləmir. Bu nağıl Şərq qadının zəkasını musiqi dili ilə təsviridir. Fikret Əmirov həm də Dahi Nizaminin, Nəsiminin ruhunu musiqiyə çevirən bəstəkardır. Dahi Bəstəkarın ömür səhifələrini Milli İncəsənət Muzeyində onun övladları, qızı Sevil və oğlu Cəmil Əmirovla birgə vərəqlədik. Fikret Əmirovun övladları da ataları kimi ömürlərini musiqiyə həsr edirlər. Qızı Sevil Əmirova uzun illər Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında Müşayiətçi Ustalıq Kafedrasını dəstəyib. Oğlu Cəmil Əmirov bəstəkar cazmendir. Azərbaycanın xalq artisti, əməkdar incəsənət xadimidir. Biz doğulandan elə musiqi eşitmişik evdə, evimizdə. Ona görə bu mühit özü ilə, əlbəttə ki, atam da bu yola bizi yönəltdi. Məktəbdən estrada, cazı çox meylim olub. Bunu görəndə atam deyirdi ki, sən gərək mütləq konservatoriyanı bitirəsən, ali təhsilin olsun, klasik. Sonra nə istəyirsən elə. İndi başa düşürüm ki, çox düzgün bir hərəkət edir. Sevil xanım dünya şöhrətli rəssam Tahir Salahovun çəkdiyi portretdən danışır. 59-da atam deməli Amerika səyahətdən sonra bu köynəyi gətirib və portret çəkmək məsələsi çıxanda Tahir Salahov birgə atamla deməli birgə köynəyi seçiblər. Bəstəkarın övladları ataları ilə bağlı xatirələrini bölüşürlər. Özü çox tələbkar insan idi. İşinə, evdə, yəni bizə münasibətdə tələbkar idi, amma ürəyi çox yumuşaq idi. Bilirsiniz, xatirələr çoxdur, amma şəxsən mənim yadımda qalıb ki, həmişə iş başında idi. Balaca olan vaxtımızda həmişə nağıl söyləyərdi axşamlar. Özdə o anı biz həyəcanla gözləyirdik, çünki həmişə çox maraqlı, çox belə obrazlı danışırdı. Parka götürərdi, bulvara götürərdi. Sevil Əmirova atasının bəstələdiyi Sevil operası ilə yaşıddı. Bu operanın premierası dekabr ayında keçib, 53-də. Mən də noyabr ayında doğuldum və əlbəttə ki, atam bu adı mənə verib. Bir musiqiçi kimi mən həmişə valeh oluram. Fikret Əmirovun musiqisi Azərbaycan tarixindən xəbər verir. Onun kapriçosu xalqın istirabını, sevincini göstərir. Cəmil Əmirov atasının dünya musiqisinə bəxş elədiyi kapriçodan danışır. Zənnimcəli o 8-9 dəqiqədə Azərbaycanın tarixi gözümüzə gəlir. Musiqisi çox möhkəm bir əsərdir. Biz də deyim ki, kapriç yazmaq çox çətindir. Çünki kapriçonun öz qanunları var, o çərçivədən çıxmaq olmaz. Bəstəkarın atası Məşədi Cəmil Əmirov, görkəmli musiqiçi tarzən olub. Fikret Əmirov da musiqi aləminə ilə ürəyinin üstündə bəstələdiyi tarla gəlib. Fikret Əmirov deyirdi ki, məni bəstəkar edən Azərbaycan tarı olub. Sevdi Əmirova atasının ifa elədiyi tardan danışır. Bir xəbər gəldi Londondan ki, çox üzr istəyirik. Biz eşitmişik ki, siz deməli, öz fəaliyyətinizi tarla başlamışsınız. O aləti siz gətirə bilərsinizmi Londona? Atam da Moskvaya yenib. Deməli, birinci reyslə Bakıdan təcili bu alət, tar gətirildi Moskvaya. Və Londona yenəndə deməli, əlimdə tar idi. Dahi bəstəkar Fikret Əmirovun sənətinə ehtiramla Ülviyyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri. Parisdə UNESCO-nun mənzil qərargahında Azərbaycan Milli Komissiyasının və Türkiyənin Mədəniyyət Nazirliyinin dəstəyi, Azərbaycan və Türkiyənin UNESCO yanında daimi nümayəndəliklərinin birgə təşkilatçılığı ilə konsert keçirilib. Dünya şöhrətli bəstəkar Fikret Əmirovun 100 illiyinə əsr olunan tədbirdə səfir və daimi nümayəndələr, diplomatlar iştirak edib. Azərbaycanın əsərlərinin səsləndirildiyi daha bir musiqili tədbir isə Ankarada təşkil olunub. Eyni zamanda Fransanın Mezzo telekanalı da Fikret Əmirovun əsərlərindən ibarət konsert yayımlamağa hazırlaşır. Bütün bunlar barədə daha ətraflı növbəti video materialda.
Milli musiqimiz, bəstəkarlarımız haqqında məlumatlar bu dəfə UNESCO-nun Parisdəki mənzil qərargahında verilib. Azərbaycanın musiqi mədəniyyətinə böyük töhfələr verən simfonik muğam janrının banisi, dünya şöhrətli bəstəkarımız Fikrət Əmirovun 100 illiyinə həsr olunan konsert təşkil olunub. Konsertdən əvvəl ölkəmizin UNESCO yanında daimi nümayəndəsi Elman Abdullayev çıxış edərək, dəstəyə görə UNESCO üzrə Azərbaycan Milli Komissiyasına təşəkkürünü bildirib. Türkiyənin UNESCO yanında daimi nümayəndəsi Gülnur Aybet konsertin iki qardaş ölkə arasında sıx əməkdaşlığı əks etdirdiyini vurğulayıb. Sonra Türkiyə Dövlət Opera və Baletinin baş direktoru tenor Murat Karahan və Azərbaycanın əməkdar dirijor, bəstəkar və pianoçusu Turan Manafzadə tanınmış Avropalı bəstəkarların 100 illik yubileyi qeyd olunan Fikrət Əmirovun əsərlərini, eləcə də Türkiyə və Azərbaycan xalq mahnılarını ifa ediblər. Azərbaycan-Türkiyə arasındakı əməkdaşlığı, qardaşlığı göstərmək, eləcə də beynəlxalq və regional musiqilərlə bərabər öz milli musiqilərimizi təşviq etmək məqsəd daşıyan konsert rəğbətlə qarşılanıb. Fikrət Əmirovun anadan olmasının 100 illiyi münasibəti ilə Ankara'dakı Bilkent Universitetində də konsert proqramı təşkil edilib. Konsertdə Azərbaycan, Türkiyə və başqa ölkələrdən olan musiqiçilərin ifasında Fikrət Əmirovun Forte Piano üçün 12 miniatur, Sevgi rəqsi, 1001 gecə baletindən hissələr səsləndirilib. Bəstəkar Rüzgar Əhmədzadənin Fikrət Əmirova ithaf etdiyi violençel və piano üçün yazdığı əsərləri də dinləyicilər tərəfindən maraqla qarşılanıb. Bundan başqa Fransanın incəsənəti, musiqini təbliğ edən Meso telekanalında da görkəmli bəstəkarın 100 illiyinə həsr olan konsert proqramı nümayiş etdiriləcək. Qeyd olunan proqram bundan əvvəl də Meso telekanalında nümayiş etdirilib. Kanalın musiqi proqramları daha çox keçmiş illərdə canlı konsertlər, festivallar zaman hazırlanan çəkilişlərdən ibarət. Yayım cədvəlinə həmçinin konsertlərin canlı yayımları, opera və balet tamaşaları, musiqi və ifaçılar haqqında sənədli filmlər daxildir. Xəbər Zahirova, Fərid İsmailova, Sevgi Əlizadə, Mümtaz Xəlilzadə, Mədəniyyət Xəbərləri. Beynəlxalq Muğam Mərkəzində təşkil olunan vokal musiqi axşamı da dahi bəstəkar Fikrət Əmirova həsr olunub. Azərbaycanın tanınmış vokal ifaçıları konsertdə bəstəkarın əsərlərini ifa ediblər. Musiqi ilə axşamdan ən maraqlı anlar növbəti sujetdə. Beynəlxalq Muğam Mərkəzinin konsert zalı yenə dolu idi. Hər kəs bura xalq artistləri Gülnaz İsmailova, Fidan Hacıyeva, Teyyub Aslanov, əməkdar artistlər Fəridə Məmmədova, Anar Şuşalı, İlham Nəzərovun ifasında Fikrət Əmirovun bəstələrini dinləmək üçün gəlmişdi. Fikrət Əmirov çox böyük bəstəkarlardandır, dahi bəstəkarımız özündən sonra böyük bir irs qoyub gedib, yəni musiqi xadimləri üçün. Allah ona rəhmət eləsin. Nə xoş mənim halıma ki, mən də burada onun bir əsərini ifa edəcəm. Şeyx Sanan əsərindən Kör Ərəbin mahnısını ifa edəcəm. Və bu gün də inanıram ki, konsertimiz çox möhtəşəm keçir. Bizim üçün çox xoşdur və şərəfdir ki, Fikrət Əmirov kimi bəstəkarımız var. Onun əsərləri həmişə Azərbaycanı vəsf edir. Biz onu həmişə anacaq, sevgilərlə və onu ifa etməkdən böyük zövq alacaq. Konsert proqramında həm akademik vokal, həm də milli vokalın nümayəndələri çıxış etdilər. Xalq, əməkdar və beynəlxalq müsabiqələr laureatlarının çıxış edəcəyi bu konsert həm proqram, həm ifaçıların müxtəlif səs dəmirinə malik olması ilə fərqli və zəngin olacaq. Ümid edirəm ki, musiqi sevərlərin zövqünü oxşayacaq. Musiqili gecədə sevilən bəstəkarın Şeyx Sənan əsərindən Kör Ərəbin mahnısı Teyyub Aslanovun, Sevil operasından Balaşın mahnısı isə Kazım Nicatın ifasında səsləndirildi. Gülnaz İsmailova Fikrət Əmirovun Sevil operasından Dilbərin sentimental mahnısını, Mahir Tağızadə Atakişinin kupletlərini, Fidan Hacıyeva isə Dilbərin mahnısını ifa etdi. Xəyalə Quliyeva, Nemət Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Xalq yazıçısı Hüseyn Abbaszadə, Azərbaycan ədəbiyyatına general. Qaradağ əhvalatı, 4 bazar günü, Hardansınız Müsyö Abel, Çəmbərəkənd balladası və neçə-neçə əsərlər bəxş etmiş söz ustadının 100 illiyi yubileyidir. Daha ətraflı əməkdaşımız Ülviyə Heydaravanın reportajında. Yazçı üçün o deməkdir ki, həyat, yazçı həyatı dərindən öyrənir.
o hayatı özü yaşayır ve yaşadığını, gördüklerini təsvir edir. Xalq yazıçısı Hüseyin Abbaszadə özünün de dediği kimi yaşadıkları ve gördüklerini gəlim olan söz ustadıdır. Ədəbiyyata poeziya ile gəlsə də, hətta şiirlərdə mahnılar bəstələnsə də, yazıçı geç tez nəsrə gələcəkdi. Çünki onun İkinci Dünya Müharibəsində gördükləri dəhşətə misraları dözməzdi. Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar Hüseyin Abbaszadəni xatırlayır. Ədəbiyyatımıza verdiği töhfələrdən söz açır. Xalq yazıçısı Hüseyin Abbaszadə bizim ən görkəmli nasirlərdən biridir. Saf qəlbli, çox təmiz bir insanıdır. Müharibə iştirakçısı idi, müharibədən yaralanıb qayıtmışdı və bütün ömrünü saf, təmiz bir ömür yaşadı. Şeirlə gəlmişdi ədəbiyyata, onun sözlərində bir çox mahnılar var. O cümlədən Ölməz Bülbülün ifa etdiyi Mehçi Qurban mahnısı. Amma sonra nəsrə keçdi, bir sıra hekayələr, povestlər, romanlar yazdı. 6 yaşında atasını itirən Hüseyin Abbaszadənin əskərlik illərində uşaqlar üçün şeirlər yazıb çap etdirməsi onun doyunca yaşaya bilmədiyi uşaqlığını nəzmə çəkmək istəyidi. Yazıçının ötən əsrin 60-cı illərinin əvvəllərini çap etdirdiyi general romanı onun yaradıcılığında dönüş nöqtəsi olur. Roman o qədər böyük uğur qazanır ki, daha çox şair kimi tanınan Hüseyin Abbaszadə tezliklə yazıçı kimi məşhurlaşır. Çünki yazıçı iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovun keçdiyi döyüş yolunu təbii və inandırıcı təsvir etmişdi. Xalq yazıçısı İlçin Hüseyin Abbaszadənin general romanının əlyazma şəklində ilk oxucularından olub. O romanın ilk oxucularından biri də mən olmuşam. Yəni, o gətirib mənə verməmişdi bunu. O, deməli, qrankalarda əlyazma şəklində, yəni makinadan çıxmış şəkildə İlyas Əfəndiyevə gətirmişdi ki, oxusun, fikrini desin, hələ çapa verməmişdən əvvəl. Və mən də deməli, elə bir ədəbiyyat həvəskarı kimi çox əlimə fürsət düşmüşdü. Mən də onu deməli, oxudum onu. Oxudum, o vaxt yadıma gəlir. Birinci kursda oxuyurdum, əgər səhv eləmirəmsə, ya 10-cu sinifdə oxuyurdum. Yəni, o vaxtdan mən onun yaradıcılığı ilə tanış edim. Sonradan o deməli, çox məhsullar yazışıydı, çox bir xeylat povestlər yazdı, dövlət mükafatı aldı. İkinci Dünya Müharibəsində yaralı gələn Hüseyin Abbaszadənin ən yaralı mövzusu heç şübhəsiz müharibə idi. Onun Qaradağ əhvalatı, 4 bazar günü, hardansız Müsyə Abil, uzaqdan gələn qonaq, şokolad paylayan qız povestləri də İkinci Dünya Müharibəsinin insanların taleyində oynadığı acı roldan bəhs edir. Hüseyin Abbaszadə yazıçılıqdan başqa ədəbiyyat sahəsində çox böyük xidmətləri olan insandır. Göyərçin jurnalının redaktoru olub, sonra uzun illər Ədəbiyyat və İncəsənət qəzetinin redaktoru kimi çox səmərəli fəaliyyət göstərmişdi. Sonra Yazıçılar Birliyinin katibi oldu. Mən gələndə hələ o Yazıçılar Birliyinin katibi idi. Sonra yaşı ilə və səhhəti ilə bağlı demək ki, istifa verdi. Amma ömrünün sonuna qədər Yazıçılar Birliyindən əlaqə saxlayan, bütün işlərimizdə maraqlanan, kömək əlini uzadan bir insandır. Yazıçının ən böyük arzusu Qarabağın işğaldan azad olunması idi. Bizim xalqın bir arzusu var, o da Qarabağ dərdi. Qarabağ arzusu. Bütün Azərbaycanlılar bir şey, öz varın, civin yox, Qarabağı düşünməlidir. Bütün əlindən gələn nəyi varsa Qarabağa verməlidir. Xalq yazıçısı İlçin Hüseyin Abbaszadənin Qarabağ arzusundan danışır. Son dərəcə həssas bir insan idi, son dərəcə evlatlarına bağlı bir insan idi. Son dərəcə Azərbaycana bağlı bir insan idi və Azərbaycanın sevinci onun sevinci idi, Azərbaycanın kədəri onun kədəri idi. Mən istədiyim ki, bu Qarabağ məsələlərində o bütün içi ilə bunun əzabını çəkirdi ki, Qarabağ erməni tapdağı altındadır. Və çox, çox heyif, çox heyiflər ki, o da onun kimi bir çox başqaları da bu 44 günlük zəfəri görmədilər, bu böyük qələbəni görmədilər. Xalq yazıçısı Hüseyin Abbaszadə bu gün də əsərlərində anılır, doğmalarının, yaxınlarının xatirələrində yaşayır. Ülviyyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri. Xalq artisti Yaşar Nuri, aktyor, rejissor, psixoloji və dramatik rolların məharətli ifaçısı, unudulmaz sənətkarın vəfatından 10 il ötür. Əziz qohumlar, mehriban dostlar, bu gün bizim şadlığa gələn qonaqlar. Bu gün xüsusi bir axşamdır. Yaşar Nuri o sənətkardır ki, ona evləri köndələn yar televiziya tamaşasında yaratdığı Tamada Surğayzadə obrazını dili ilə desək, həmişə ad dilini tost deyilib. Çünki o, fitri istedad sahibi, yüksək peşəkar, ən başlıcası isə zəhmətsevər idi. Tanınmış aktör Məhməd Sadıq Nuriyevin ailəsində göz açan sənətkar səhniyə min bir əziyyətlə gəlməsə də sənətin yükünü, əzab-əziyyətini çiyinlərində şərəflə daşıyıb. Prokuror rolunu oynamağın hoşuma gəlmədi. Bu əsəri çoxdan çıxardıblar repertuardan.
yalandan oynamaktansa belə oynamamaq məsləhətdir. O, özü də heç vaxt yalandan oynamayıb, ən kiçik rolunu belə məharətlə ifa edib. Ada biraz dili oynayım da! Aktyor təkcə əsərin məzmununa, formasına bələd deyildi, canlandırdığı xarakterlər yaxından tanıyırdı. Sizin formadan da başını çıxın, məzmundan da. Tez gəlin, bətləm üstünə! Yaşar Nuri yalnız komik rolların ifaçısı deyildi. O, dramatik xarakterləri də ustalıqla yaradırdı. Onun ifa etdiyi rolların isə sayı hesabı yoxdur. Çünki aktyor teatrla, televiziya və bədii filmlərlə kifayətlənmirdi. Azərbaycan radiosunda sabahınız xeyir, gülüş axşamı yumoristik verilişlərdə, radio tamaşalarda iştirak edirdi. Bir-birindən maraqlı obrazlar yaradırdı. O, təkcə doğmalarının, sənət dostlarının deyil, hamının sevimlisi idi. Çünki Yaşar Nuri yoxlamadan uzaq çıxmışdı. Aktos! Aktyor yaramazı fransızda yaxşı tanıyırdı. O, sadəcə 4 bazar gününü yox, qətl gününü də görmüşdü. Amma buna rəğmən həyata nə gözəldir bu dünya deyirdi. Hər şey yaxşılığa doğru söyləyirdi. Allah rəhmət eləsin. Xalq artisti Yaşar Nuri'nin ruhuna ehtiramla... Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri. Belə hörmətli tamaşaçılar, bu saada çatdıracaqlarımız bunlardır. Sağ olun, sağlıqla qalın.